Xəbər verdiyimiz kimi Türkiyəli müğənni Ebru Gündəş Şəmkirdə qatıldığı toy məclisində Günel Zeynalova ilə eyni səhnəni paylaşmaqdan imtina edib. Əməkdar artist Nigar Şabanova buna münasibət bildirib. O, Güneli müdafiə edərək telekanallara səslənib. Türkiyəli müğənnilər, siz heç zaman bizim qədər güclü ola bilməzsiniz. Bu da bir utanc olsun türk sənətçilərini evlərinin baş köşələrinə otuzduranlara. Ebru Gündəş bizim sənətkarların qarşısında kimdir? Əsla, Günel ilə bir əlaqəm yoxdur. Amma onun oxuduğunun yarısını belə Ebrucu oxuya bilməz. Bu isə bir reallıqdır. Güneldə olan qürur sizdə və Ebrunuzda yoxdur. Hər zaman onun bunun kişilərini əlindən alan zavallılarsız. Eyni ilə də sən Ebru. Günelin reklama ehtiyacı yoxdur. Ebrunun isə var. Xalam yaşdadır, 45-dən yuxarıdır yaşı. Ebru nə sənət nümayiş etdirdi ki? Güya nə qeyri-adi oxudu ki? Bizim televiziya kanallarına da dərs olsun. Baxın, görün, müğənnilərini ayağa vermirlər. Biz də qızımızı yem etməliyik. Ebrucuk yenidən doğulmalıdır Günelə çatmaq üçün.